Almanya məhkəməsi sığınacaq axtaranların telefonlarının xüsusi qurğu və proqramla yoxlanılmasının qanunsuz olduğu ilə bağlı qərar verib. Fərhadnaz adlı Güney Azərbaycanlı soydaşımız məhkəmədə 2018-ci ildə Almanya Miqrasiya və Qaçqınlarla İş üzrə Federal İdarənin yerli şöbələrindən birində olarkən telefonunun ondan analiz üçün alındığını qeyd edib. Miqrasiya İdarəsi işçiləri mobil telefonun yaddaşında olan foto, video, habelə zəng və elektron postları analiz edərək sığınacaq axtaranın gəldiyi mənşə ölkəsini müəyyən etməyə çalışıblar. Məhkəmədə müəyyən edilib ki, Fərhadnazın telefonu analiz edilərkən ona aid şəxsi məlumatlar idarənin kompüterinə köçürülüb. Bu da şəxsi məlumatların qorunması qanununa zidd hesab edilib. Məlumat üçün bildirək ki, Almanya 2018-ci ildən sığınacaq axtaranların gəldikləri mənşə ölkələrini müəyyən etmək üçün bu üsuldan istifadə edir.